Seyir olsun. Hamımız Qarabağdan gələn xəbərlər çox ən az akşam hər gün Həzarat mənim məhkəndə mənim bütün varlığım Qarabağa bağlıdır. Mən bu sözləri dediyimi uzun illərdir məni izləyənlər hamısı təsdiq edər ki, bəli, məhz elə deyirdim. Məhz deyirdim ki, mənim və Azərbaycanın Kəbəsi də, Məhkəsi də, Mədinəsi də Qarabağdır. Bu internetdəndir, zəifdir. Ara kəsiləndə səbr eləyin, yenə özü avtomatda da qoşula biləcək. İnternet nə qədər imkan versə, bugünkü təsiratlarımı sizlərlə bölüşməyi hesab elədim ki, vacibdir. Azca dincəldim, yol yorulmuşam, möhkəm yorulmuşam, azca belə dincəldim. O da demək olar ki, heç dincəlmək demək olmazdı. Çatıran kimi bura şəhərə girəndə oxudum internetdə Maya Quliyevanın oğlu şəhid olub. Maya Quliyevanı çoxlarınız tanıyırsınız. Allah rəhmət eləsin. Şəhidlərimizin hamısı bizim üçün eyni balalarımızdır. Qəbirləri nur. Allahdan səbir diləyirəm. Deməli, son 5 ildə dayanmadan mən hamımızı birliyə çağırdım, sadaladım. Daşa təmizdən tökək, özümüz özümüzə hücum eləməyək, hücum eləyək, torpaqlarımızı azad eləyək. Bizi heç bir şey birləşdirmədi. Nə səmavi kitablar birləşdirdi bizi, nə Məkkə, nə Mədinə, nə Kərbəla. Amma sonda bugün hamımız görürük, mən düz deyirmişəm, bizim Məkkəmiz də, Mədinəmiz də, Kərbəlamız da Qarabağ imiş. Qarabağ bizi birləşdirdi. Məhz Qarabağ birləşdirdi bizi, görürsünüz bugün hamınız. Biz deyəndə mən nəzərdə tuturam, Azərbaycan əhalisinin 99.9 və 9 faizinin içində o cüzi bir gözə görünməz, nəzərə çatmaz dərəcədə olanlarımız da var ki, onlar üçün heç nə Qarabağ, nə Məkkə, nə Mədinə, onlar nə istəyirlər heç özləri də bilmirlər. 14 saat yollu olun, 14 saat. Fürsətdən istifadə edib, vaxtı ilə tənqid adəşinə tutduğum və haqlı olaraq tutduğum, ki, sana borcum zadım yoxdur, mən qoca kişiyəm, mənə bir belə borcum var, göndər gəlsin, xatırlayırsınız. Fürsətdən istifadə edib, həmin Azər yol servisi alqışlayıram, sağ olsunlar. Də, azad olunan o ərazilərdə necə yollar çəkib düzəldiblər, maşallah. Təbii ki, sona qədər yox, məsələsinə qədər tam şəkil, rahat yollardır. Fürsətdən istifadə edib, həmişə əvvəllərdə əsəbləşib söydüyüm Azər enerjini, qaz yox, qaz sönür, bəs mən də xəstə adam evdə, yadınıza düşür də qəzəflənirdim, hərdən yazırdım, söyürdüm, salavat deyirdim hamısını. Salavat dırnaq arasında yeri gəlmişim. Fürsətdən istifadə edib, Azər enerjiyə də sağ olun deyirəm. Doğrudan da sağ olsunlar. Qısa bir müddətə artıq demək olar ki,
azad edilmiş ərazilərə enerji gedir, bu çatır çox hissəsinə. Mən sadalamayacağım o əraziləri, kəlməklə çalışacağım ki, həm vaxtınızı almayayım, həm də qısaca izah edeyim. Nöqtəyə qədər getdik. Qarşılandıq, sağ olsunlar, çox böyük hörmətlə, bütün keçid məntəqələrində hamısı vermişdi. Hər dayanacaqda hörmətlə, izzətlə qarşılandıq. Son məntəqədə dayandıq. Sol tərəf qonşu devlətin ərazisinə baxdıq. Qarşı tərəf mənfur Ermənistanın ərazilərinə baxdıq. Görüşdük. Gözəl qarşılandıq. Gözəl söhbətlər elədik. Mənə arzularıma çatdırdığım üçün gördüyüm bütün insanların hamısına minnətdar oldum. Olmaq da borcumdur. Olmaq borcumdur. Onlar mənim Kəbəmi, Məhkəmi, eləyiblər, canlarına qoyub azad eləyiblər. Demək olar ki, and olsun bizi yaradan Allaha, bir-bir özüm qəsdən soruşurdum. Hansı millətdənsə qəsdən soruşurdum. Talışlar, cəngavər kimi uşaqlar, ləzgilər, tatlar, avarlar, udinlər, hətta dediyim kimi ruslar, ukrayinlər, Azərbaycan vətəndaşı da hamısı. Hamısı birlikdə bir söz dedilər. Azərbaycan bütövdü, pozulmuş ərazilərini bərpa etmişik, görürsünüz bayraqlarımızı. Hər keçib gəldikcə görürdünüz. O bizim vətənimizdir. Biz millətli bir xalqıq. Bütövlükdə Azərbaycan xalqı. Tövlükdə bizim adımız Azərbaycan xalqıdır. Bizi Qarabağ elə birləşdirdi ki, and olsun bizi yaradana var gücümdən çalışırdım. Hətta xatırlayırsınız, pləndim gecə saat neçə idi, iki idi, neçə idi. Da bilmədim neçə illər əvvəl durdum, açdım, ekrana çıxdım, ekrana axırda yandım, töküldüm. Dedim Qarabağlılar, içi balalarım qarışıq. Bir ağır söz söyəcəm ki, hətta gözümün işığı, doğmalarım da deyəcək ki, ay haray, bunu qovun tutaq, diri. O cür ağır söz söyəcəm. Qovsun, bu ölkə, bu məmləkət, insanlar düşsün dalınca məni qovsun, qaçıb girəcəm Qarabağa. Bəlkə o yolla bu millət aparaq Qarabağa. Yadınızda var bu söhbət. Bugün o görüşümüzdə olan zabitlərin, müddətdən artıq xidmət edən əskərlərin xeyli hissəsi məni canlı həyatdan tanıyan adamlardır. Laçın Məmişov, salam, salam dayın qurban, salam. Salam, qada görməyəsən, qada görməyəsən. Həmişə şərəfli günləri yaşayaq Laçın. Həmişə şərəfli günləri yaşayaq. Alqışlayıram sizləri. Alqışlayıram. Oturub ürəyi Azərbaycanla döyünən və hər kəlməsində Azərbaycan deyən insanların hamısını. Deməli, o insanlara məndən soruşanlar oldu ki, səndən çıxmayan hərəkət, sən niyə milliyyətinə soruşsan ki? Dedim, qəsdən soruşuram. Bu Amerikadan danışan troll Hayqanuş əhali arasında köpək olunub ki, bu talışlar girov düşdü. Ermənistanda Əl-İkramın özünün xüsusi alayı var. Girov düşdü. Tərkibindən nağıl, nağıl, ey, nağılın adı. Yeri gəlmişkən, bugün Hayqanuşa xorla orada söydümüşəm. And olsun bizi yaradana. Dedim, bala, söyün, mən təkəm, ekranda döyüləm mi? Ekranda biz eşinə, xorla o cür.
o cür milletler arası separatçılık eləmək istəyində olan troll şərəfsizlərə söyünəmiz, xeyli də görüşdük. Bilirsiniz nətərdir? Həqiqətən də Qarabağ Azərbaycan xalqını birləşdirdi. Elə birləşdirib ki, şəxsən o 14 saatda kimlə təmasla oldum, haralarda dayandımsa, tanıyan da məni, tanımayan da məni, hamısının bir kəlmə sözünü eşitdim. Yaşasın Azərbaycan xalqı, yaşasın Azərbaycan xalqının müzəffər ordusu və ordunun ali baş komandanı, xalqın rəhbəri İlham Əliyev. Mənim canım üçü saxta demirəm. Mən yalnız bu sözləri eşitdim. Mən digər hallardan danışmayacağım. Danışacağım ermənilərin yaratdıqlarından. A kişi, nə müvəqqəti, nə filan. Uzaq yolda təsəvvürünüzə gətirin. Araz qırağı düz, axırıncı dayanacağı qədər. Hər iki devlətin, üç devlətin qovuşub sərhədinə qədər. Əkinlər, əkiflər. Öz də bilirsiniz, sulama, hansı sulama, damcı üsuluyla. Mat qalmalı işdir. Boş sahibsiz qoymuşduq. 28 il idi başımız qarışmışdı bir-birimizlə didişməyə, qardaş. Onlar da arxayın olmuşdur, davura qaydası deyirik. Arxayın olmuşdular ki, dünya devlətləri də erməni lobbyi hazırlayacaqlar ki, ora sizi deyir. Buna arxayın edilər. Bizə məxsusiyyətləri namərdlər erə günə qoyublar ki, ekranlarda görürsünüz. Amma həmin kəndlərin özlərində isə firmaları, əkin sahələri dediyim kimi şumlanmış, hətta yaşıl hal-hazırda düzdür, taxıl məhsulu deyil. Görünür, hansısa bir yemçilik sahəsi üzrə. Əkin əməlli başda göyərib qalxıb, nə boyda, hara baxırsan. Hamısını qoyub, asta qaçan arakeldi deyib, sürət Hüseynova söz olmasın, əldən qoyublar özlərin Ermənistana. Qoymalı idilər da. Mən deməyəcəm, haralarda bu dəqiqə hansı döyüşməyə ehtiyac yoxdur, özünüz çoxlarınız bilirsiniz. Qarabağ ərazisində yaşamış erməni uzaq başı 15% qalıb orada. Uzaq başı 15% qalıb. Zəng vuracaq, tez-tez ki, efiri pozsun. Onun zəngi idi. O qalanlar da qalıb, deyim sizə, yaşayırlar. Qalıblar, Şuşa demək olar, boşalıb. Stepanakertə yığışıb hamısı, yəni xan kəndinə, Martunidən, Ağdərədən, hamısı qalanları xan kəndinə. Xan kəndinin özündə yaşamış olan ermənilərin isə 90% qaçıb çıxıb gedib. Keçiblər, artıq Ermənistandadırlar. Yeganə bir keçidləri qalıb, o da Ağbərənin arxa yolu ilə Kəlbəcərə və Kəlbəcərdən Murov istiqamətə yox, birbaşa Zoda aşırımı vasitəsi ilə Zoda gedib o ara yoluna birləşmə da ağılları varsa elə həmən istiqamətindən çıxsınlar, cəhənnəm olsunlar. Amma dedim, bugün uşaqlara da dedim ki, bala, Allaha tapşırıram sizi, Allah qanadının altında saxlasın sizi, yadınızda saxlayın. Mənə bir qoca hayqanış tapın, onlar da gülüşdürlər kəşi, niyə? Komandir, ölməmişi ya qocasını, lap sabahının tapıb verərik sənə, dedim, hə, muzey eksponatı düzəldəcəm, hayqanış muzeyi, onu qayacam, qəşə şüşə
Beləcədə qalsın gələcəyi ki, həb, bir vaxtlar bir erməniyə insanlıq eləyib, torpaq vermiş. Adam ola, madam ola bilmədi. Bax, bu 10 milyon. Bəli, bir dənəsin bir sözlə Allah canınızı sağ eləsin. Şəhidlərimiz də olacaq. Təbii haldır bu, təbii haldır. İstənilən insan öləcək. Ölməyən insan olmayacaq. İnsan bu dünyadan getmək üçün. Dünyanı tutub dağılmır ha insan. Hamımız öləcək. Ölməyən insan olmayacaq. Amma şərəfdir ki, torpağının, vətəninin uğrunda şəhid olsun. Mən o şəhidlərim hamısını öz balalarım kimi hesab eləmirəmsə Allah ömrümü kəssin. Hamısı mənim balalarımdır. Mən deməyəcəm, hal-hazırda kimlərimiz var orada, nə dəxil var, oradakılar hamısı mənimdir. Hamısı mənimdir. Bugün şəhid olan Mayanın balası da mənim balamdır. Maya qədər ondan artıq ağrımasam da, amma onun qədər o yükü çəkirəm, hiss eləyirəm. Bir daha təkrar eləyirəm. Allah rəhmət eləsin, Maya. Sənin nə yaşın ki? Balanın da nə yaş olacaq? Cavan adamdır. Keçənin yadımdadır, xatırıram. Maya məndən danışırdı. Toyuna dəvət elədi məni. Toy da səbirəmləmsə, Sabirabadda gəlirlər, elədilər. Qəbrin nur. Kimin talihində, qismətində qələbə gününü qeyd etmək yazılıbsa, bütün o ön xəttlər görəcək. Amma kimə yazılmayıbsa, bu ilahi bir yazıdır. Dediyim kimi, anadan olanda ona alın yazısı yazılmışdır ki, ey mənim bəndəm, sən filan tarixin, filan saatinin, filan saniyəsində, filan ölkənin, torpaqlarının müdafiəsi şəhidlərin alın yazısı ana bətnində ikən yazılır. And olsun bizi yaradan Allaha düz deyirəm. O da onların talihidir, onların alın yazısıdır ki, öz alın yazılarını şərəflə yaşadılar. Onlar ölmürlər, onlar sağdılar. Şəhidlər doğrudan ölmürlər. Çox qısa bir zaman qaldı. Bugün həm də ona görə daha çox sevindim ki, növbəti bir avtomobil dəstəsi və qrupu alayı məhz Papravənd yolunda verdi viran qoyuldu. Bəli, məhz Papravənd yolunda. Papravənd tanıyanlar bilir, qoşa dağlardır. Bax elə düşmən bizi həmən hissədən vurur. Papravənd dağı o dağdır. Papravənd kəndidir Ağdamın. Üstündə də həmən Ağdərənin qlobus yüksəkliyi. Dağlıq Qarabağ ərazidir. Salyan batalyonu yaxşı xatırlayar oranı. Bir də komandiri olduğum batalyonun uşaqları yaxşı xatırlayırlar oranı. Çünki Salyan batalyonunu oradan götürdük, əvəzləşdik mənim batalyonum bir rotası ilə. Həmin ərazidir. O dağın dalından hərəkət eləməyiblər, yəni can yataq, gül yataq yolu ilə. Xankəndi istiqamətdən deməli manevr eləyəndə Ağbəriyə köməyə gəlmək üçün, bəri tərəfindən, biz tərəfindən. Orada vurublar, mən o görüntülərə baxdım, elə qəşəy, elə ləzzət elədi mənə.
Bax, qalan erməniləri də həmin gün gözləyir. Həmin cəhənnəm əzabı gözləyir. Nə qədər ki, sağ qalır. Ən ağıllı erməni istəyir hərbiçisi, istəyir mülküsü. Ən ağıllı erməni Qarabağı tərk edib, canını götürüb Ermənistana qaçan ermənidir. Mən bu barədə, döyüşlər barədə çox danışmayacağım. Mənə Əzi yerlərdən görüntülər atırsınız. Elə özünüzə də demişəm, WhatsApp-da səslə ki, etməyin, hələlik etməyin. Ta o vaxta qədər ki, Müdafiə Nazirliyi rəsmi olaraq həmin ərazilər haqqında məlumat yaymasın. O yayandan sonra, bəli, bilirəm, sevinirsiniz. O paylaşandan sonra paylaşın. Müdafiə Nazirliyi və dövlət səviyyəsində harda, hansı döyüşlər gedir, məlumatlar verməyənə qədər o cür, bax, mənə göndərdiyiniz cür, o sevindirici video çəkilişləri qətiyyən sosial şəbəkələrdə paylaşmayın. Zərəri olur. Mən sizə neçənci dəfədir deyirəm ki, zərəri olur. Üstörtülü deyirəm, oturub hər şey açıq deməyin mənə. Zərəri olur. Dostum və qardaşım, Vaqif Əlisoy, Azərbaycanlılar haqqında çox söhbətlər eləmişdik. Həqiqətən də bu 14 saatlik yolun müəyyən hissəsini də elə fikrim, xəyalım mənə apardı o günlərə. Sağlıq olsun. Mən inanıram ki, bugün gördüyüm o viranəlikləri qısa bir zamanda yenə cənnətə döndərə biləcək. Çünki ora cənnətdir. Orada daşın qayanın üstünə toxumu atırsan, cücərir, bəhər verir. Yerin altı da, üstü də sərvətdir. Sağlıq olsun. Hamımız əl-ələ verib, Qarabağın yenidən qurulması üçün yenə də Qarabağ azərbaycanlıları birləşdirib, yenə də birləşdirəcək. Qarabağ Azərbaycandır. Azərbaycan bizik. Sənsən Talış qardaşım, sənsən Türk qardaşım, sənsən Tat oğlu, Tatar balası, Rus, Ləzgi, Avar, Saxurlar, bax, biz hamımız birlikdə Qarabağıq, Qarabağda Azərbaycandır. Biz Azərbaycan xalqıyıq. Gecəniz xeyrə qalsın. Bir daha o cümlədən Maya rəhmət eləsin. Bir də atma verim sizə. Yardımlar gizli tezi hamısı yuxarı ərazilə Bərdə, ayaq tərəfdə verdikləriniz, yığdıqlarınız o anbarlarda yavaş-yavaş hamısı imkan düşdükcə çatdırır əskərlərimizə. Niyaran qalmayın. Çatışmamazlığımız yoxdur. Allah xalqımızı elə bir xalq kimi birləşdirib ki, kasıbımız belə evində süfrəsində olan o yarım çörəyi bükür götürür ki, yox, bunu çatdırım mənim rumda döyüşən əskərimə. Allah can sağlığı bizə uzun ömür hamısına can sağlığı versin. Altay müəllim,
sizin de bir vaxtlar xidmət etdiyiniz o ərazilərə baxdım, boylandım. Mehriyə tərəf baxdım. O tərəfdən o aşırıma tərəflərə baxdım. Dedim kaş elə o tərəfdən də bəri bir balaca bir tərpənədir. Amma təəssüf ki, o olmaz. Mən də başa düşürəm, olmaz. Allah sənə can sağlığı versin. Gözüm alır, tez-tez sosial şəbəkədə səni də görürəm. Yaşar Aydəmirov. Talib müəllimdən də xəbərim var tez-tez. Allah hər üçünüz o bugün və əvvəllərdə gördüyüm yerlərdə həmişə səngərlərdə əskərlərinizlə bir olmuşsunuz. Allah ömrünüz uzun eləsin. Siz də bu ulatları və səngər generallarısınız. Allah sizə də can sağlığı versin. Evlat, can sağlığı versin Allah sizə. Evlatlarınızı, balalarınızı, qohum-əqrabalarınızı sevindirsin. Hər üç generalla fəxr etməyinə dəyər. Digər generallarımızın adlarını sadalamayacağım. Bugün çoxları ilə görüşdüm.